Ailə münasibətləri çox lazım olan mövzulardan biridir. Ailə münasibətlərində çox ailə, bilirsiniz, qayda qanunla belə bütün günü sən buna deməlisən, mən buna demeliyim, sən buna belə ailə getməz. Bu ailənin ömrü qısadır. Fəda olmalıdır, kişi də, qadın da. Bir-birinə keçməyi bacarmalıdırlar, bağışlamağı bacarmalıdırlar, əfv eləməyi bacarmalıdırlar ki, ailədə bir sükunət olsun, aramlıq olsun. Çünki ailə haqqında da ayət odur da, deyir, evlənin ki, sükunət, o sükunətə yetişəsiniz, aramlığa. Orada deyir, وَجَعَلَ mən qərar vermişim sizin aranızda məvəddətən və rəhmə. Məvəddət və rəhmət. Məvəddətlə rəhmətə belə fərq verirlər ki, məvəddət içindəki məhəbbəti üzə çıxartmaqdır. Rəhmət yəni güzəştlə, fəda ilə, fədakarlıqla davranmaqdır. Bir ailə belə gedər qabağa, o ev aram ev olar. Allah bizi müvəffəq eləsin. Allah razı olsun.